Daxili İşlər Nazirliyi, Baş Dövlət Yol Polisi İdarəsi, Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonuna gediş-gəlişlə əlaqədar tətbiq olunmuş məhdudiyyətlərin 2020-ci il sentyabrın 8-i saat 00-dan aradan qaldırılması ilə bağlı hərəkət iştirakçılarına müraciət ünvanlayıb. Müraciətdə deyilir, Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın ölkədə sanitar-epidemioloji vəziyyət uyğun olaraq şəhərlər arası və rayonlar arası sərnişin daşıma istisna olmaqla Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonuna gediş-gəlişlə əlaqədar tətbiq olunmuş məhdudiyyətlərin 2020-ci il sentyabrın 8-i saat 00-dan aradan qaldırılması barədə məlumatı nəzərə alınaraq Daxili İşlər Nazirliyi Baş Dövlət Yol Polisi İdarəsi bir daha hərəkət iştirakçılarından müvafiq izamiyyə sənədləri olmadan və ya icazə.gov.az portalına bu haqda məlumatlar daxil edilmədən Respublikanın digər şəhər və rayonlarına eləcə də əks istiqamətdə getməyə cəhd edilməməsini və qeyd olunan vaxta dək təmkin göstərərək mövcud qaydalara ciddi riayət olunmasını xahiş edir.